İntizar əhli əvvəl İmam Zaman ağanı yaxşı tanımalıdır. İntizar əhli əgər İmam Zaman ağanın yolun gözləyən bir cəmiyyət yaratmaq istəyirsə, əvvəla gərək özü İmam Zamanı doğru düzgün tanısın ki, onunla bir yerdə ola biləsən. Tanışdıqlar özü müxtəlif cürdür. Ən aşağısı budur ki, bir adamı tanıyırsan, bilirsən, məsələn, adı nədir, atasının adı nədir, harada yaşayır, hansı küçədə yaşayır. Bu bir növ tanışdıqdır. Bundan biraz yuxarı tanışdıq budur ki, həmin insanın xüsusiyyətlərinə də bələd olursan. Bilirsən, o insan hansı xüsusiyyətlərə malikdir. Bu biraz yuxarı tanışdıqdır, yəni yuxarı mərifətdir o insan barəsində. Amma bizim İmam Zamanla quracağımız rabitə bu dediklərimdən yuxarı rabitə olmalıdır. Yuxarı bir münasibət olmalıdır. Deyiblər İmam Zaman ağa insanın mənəvi atasıdır. İnsan özünü gərək imamın övladı görsün. Özünü imama məxsus bilsin. İmamı özünə ata görsün. Özünü imama övlad görsün. Və bu mühüm rabitədir. Bir dənə hədis var. İmam buyurur, İmam Zamanın zuhuru barəsindədir. Buyurur, İmam zuhur eləyəndə və İmam zuhur eləməmişdən qabaq, onlar ki, rabitə qurmayıblar İmam Zamanla, buyurur, zuhur eləyəndən sonra çoxları gedə bilməyəcək İmam Zamana tərəf. İmamın görüşünə gedə bilməyəcəklər. Bilirsiniz niyə? Çünki bu danışdığımız mənəvi rabitə ki var, bu bir gecəyə qurulmur. Bir saatin içində qurulmur. Mən əgər o rabitəni qurmamışamsa, hə, məsələn, eşitdi İmam Zaman ağa zuhur eləyib. Bir saata bu rabitəni qura bilməzsən ki, bir həftəyə də qura bilməzsən. Gərək əvvəlcədən hazırlaşaydın, bu rabitəni imamdan quraydın. İmam hədis buyurur, əgər o rabitəni qura bilməsə insanlar, imamın görüşünə gedə bilməyəcəklər. O ki, İmam Zaman ağa zuhur eləyəndə Kəbənin yanında dayanacaq və bütün aləmə səslənəcək, onu o səslənəndə ki, eşitdin və İmam Zaman səsləndi, istədin elə həmin anınla rabitəni qurasan, o an qura bilməzsən, gərək hazırlıq olsun. Gərək hazırlaşaydın əvvəlcədən. Biri gəldi əleyhissalamın yanına, dedi ki, məhəbbət barəsində səndən soruşmaq istəyirəm, məhəbbət barəsində mənə danış, ilahi məhəbbət. Əleyhissalama deyir, məhəbbətin dərəcəsi nədir? İmam buyurdu, dərəcəsi budur ki, günah eləməyəsən. Allahı sevirsənsə, günah hardan çıxır? Günah ilahi məhəbbətlə ziddir. Mən necə Allahı sevirəm ki, Allah deyir, Allahın da sözündən çıxıram? Aşıqla məşuq deyir, sən mən necə sevirsən ki, məsələn, mən əziyyət verirsən? Allahı sevən günah niyə eləyir görəsən? İmam buyurdu, hələ birinci dərəcəsi budur ki, günah eləməyəsən. Bir dərəcəsi budur ki, özünü günahkar görəsən, özümüzü günahkar görək içimizdə. Nə qədər əməlimiz olur olsun. Buyurur, əgər günah elədin, günahını böyük görəsən, itaət elədin, itaətini kiçik görəsən. Belə düşünək ki, Allah qiyamət günü elə bil ki, bu dünyada yaşayanlardan ancaq məni mühakim eləyəcək. Bu cür baxaq. Nəfsimizə qarşı bədbin olaq. Deyir, imam bunları deyirdi, bura çatanda o sual verən qəş elədi özündən getdi. Ürəyi getdi. Özünə gələndən sonra dedi ki, ağa, sən ən axırıncı dərəcəsini dedin məhəbbətin. Dediklərin ən axırıncı dərəcə idi. Deyir, imam dedi, yox, bu hələ birinci dərəcəsidir. Bundan sonra hələ 70 dənəsi var. Hələ o bir dənə birimizə təsir eləyir, qəş eləyirik. Birimizə də heç o birinci də təsir eləmir. Heç elə bir buradan eşitdi, buradan da getdi. Gənə heç olmasa o qəşk elirmiş. Gənə heç olmasa o birinci dərəcəsi üçün ürəyi gedirmiş. Mənim kimisinə heç o da təsir eləmir. Elə eşitdi, belə hə, belə qəşək sözü idi. Allahın məhəbbəti buymur. Eşitmək üçün deyir ki, bu sözlər. Sözlər bizim həyatımızı dəyişmək üçündür, təsir eləmək üçündür. Bizə o gözü ver ki, imamımızı tanıya bilək. Bu da intizar əhli gərək ən əsas vəzifəsindən biri budur ki, öz imamı ilə rabitə qursun.